Dekabrın 14-də paytaxtın Nəsimi rayonunda yerləşən kəndli bazarında yağın hadisəsi baş verdi. Təqribən 1 saata yaxın davam edən yağın zamanı 10-a yaxın mağazaya ziyan dəydi. Eyni zamanda bir neçə iş və minik maşını da yandı. Bazara giriş qadağan olundu. Bazarda yağından sonra satıcılar öz məhsullarını bazarın girişində satışa çıxarıb. Qeyd edək ki, son bir həftədə Bakı şəhərində iki böyük bazarda yağın hadisəsi baş verib.